Biraz daha bırak mənə də. Mən də öz növbəmdə bütün qonaqları salamlayıram. İstəyən adlı Qarabağ İctimai Birliyi adından Asəl müəllim, Allah övladınızı xoşbəxt eləsin. Bütün birliyi adından sizin balanıza xoşbəxtlik arzu edirik. O gün olsun ki, qucağınıza nəvə alasın inşallah. Allah bir daha xoşbəxt eləsin. Əvvəla hər kəs salamlayıram. Gələn qonaqlarımıza Qəhrəmanlar Diyarı Cəllabada gəldiyiniz üçün təşəkkürümüzü bildiririk. Biz qonaqpərvərik. Hər zaman gözümüz sizdə yeriniz vardır. Firdun müəllim başda siz olmağa xoş gəlibsiniz. Asif əmi təbrik edirəm. Xoşbəxt olsunlar, yar yanlardan olsun, gün o gün olsun ki, nəvə götürəsən ucal. O baba olmağın dadı deyirlər başladı, inşallah o dadı dadsın inşallah. Allah həmişə bizə toy qismət eləsin. Biz bu dünyanın cahı cəlalını çox gördük. Acılı günlərini çox gördük. Elə Allah bundan sonra bizim elimizə, obamıza ancaq toylar, şənliklər qismət eləsin. Belə şən günlərdə yaşasın. Çox mübarək. Muhterem müəllim, mən özüm bütün Cümhuriyyət müharibəsinin qazisi və antiterror əməliyyatının qazisi Quliyev Amin adından sizi təbrik edirəm. Allah xoşbəxt eləsin. Salamlayıram. Xoş gördük sizləri. Mən də bir şəhid əmisi kimi, bir qazi kimi gələn qonaqlarımıza xoş gəldin deyirik. Xoş gördük sizləri, əziz ağsaqqallar, əziz qəhrəmanlar. Əlbəttə ki, biz də qəhrəmanlar diyarı, 267 şəhidimiz, 500 qazimiz, 2000-dən artıq döyüşçümüz var. Mən heç kəsi kövrəltmək üçün demirəm. Mən 23 yaşında qardaşım oğlan, Şəhid Rəvanla bir yerdə böyüdük, bir yerdə döyüşə girdik. O şəhidlik məqamına uzandı, mən qazi oldum. Allah şəhidlərimizi rəhmət eləsin, Allah qazilərimizə şəfa versin. Allah müharibə iştirakçılarımızı qorusun, Allah xalqımızı, millətimizi, dövlətimizi, dövlət başçını Cənab Prezident, Cənab Ali Baş Komandanımızı qorusun. Əziz qəhrəmanlar, ağsaqqallar qarşısında söz deyəndə adam istər-istəməz, amma bizim həqiqi 44 günlük vətən müharibəmiz əlbəttə ki, sizin kimi ağsaqqalların nəsihəti, sizin kimi ağsaqqalların bizə olan həmin o göstərişi idi. Mən həmişə demişəm, fərqi yoxdur, birinci Qarabağ, ikinci Qarabağ. Amma həqiqi mənada çətin idi. Allah bir daha bizim xalqımıza, millətimizə o çətinliyi qismət eləməsin, göstərməsin. Allah xalqımıza, dövlətimizə, bütün Azərbaycanda, bütün Azərbaycan balalarına belə toy qismət eləsin. Allah hər birinizi qorusun. Hər bir salamlayıram, axşamınız xeyir olsun, əziz əhli. Asəf, qardaş, Allah sənin gözləri aydın eləsin. Allah sənin balığı xoşbəxt eləsin. Mən bir söz demək istəyirəm. Bir neçə il bundan öncə mən Asəf qardaşımın öz toyunda iştirak eləmişəm. Cəllabadımızın gözəl bir güşəsi olan Gözbulaq kəndində. Bugün nə xoş mənim halıma ki, bu günləri balasının toyunda iştirak eləmək Allah mənə nəsib eləyib. İnşallah ki, Allah bir neçə ildən sonra nəvəsinin toyunda Asəf qardaşımla mənə də iştirak eləməyi nəsib eləsin. Allah xoşbəxt eləsin, oğullu qızlı olsun. Allah xoşbəxt eləsin.